5 yaşlı İbrahim isə əyləncə filan barədə düşünmür. Onun beyni riyazi hesablamalar, düsturlarla məşğuldur. Artıq bir neçə saniyə şifahi hesablamalar da apara bilir. Şanlı vətən, şanlı vətən, Azərbaycan. 5 yaşlı İbrahim cəmi 3 aydakı intellektual məşğələlərə gəlir. Amma artıq himn və ya başqa musiqilər oxuya-oxuya 1-2 saniyə ərzində sürətli hesablamaların öhdəsindən gəlir. Bayrağını yüksəltməyə. Üçün də doğru elədin, elədirmi? Bəli. Sənə çətin olur bu hər bir bunlar? Xeyr. Rahat öyrənirsən. Bəli. Abaküsü əlinin altında görürəm. Abaküsü əlinin altında görürsən. Bəli. Amma əlinin altında yoxdur. Yox. Mental ilə. İbrahimin dediyi kimi sürətli hesablamalar üçün ən əvvəl abak adlanan xüsusi qurğudan istifadə edilir. Burada düzgün barmaq hərəkətləri vacibdir. Ona görə də uşaqlar bir neçə müddət hesablamaları abak qurğusunun üzərində apararaq əllərini rəqəmlərə öyrədirlər. İkisini də birdən üst-üstə gəlirsə hansı barmaqlar? İki barmaqlar istifadə olur. Çox gözəl. Burada barmaq hərəkətləri çox vacib olduğu üçün əvvəlcə ilk öncə uşaqlara onu öyrədir. Daha sonra isə hesablamaları qurğu olmadan şifahi şəkildə həyata keçirirlər. Müəllimlərin sözlərinə görə musiqi altında aparılan zehni məşğələlər imkan verir ki, uşaqlar gələcəkdə tapşırıqları daha sürətli və diqqətləri yayınmadan yerinə yetirə bilsinlər. Adi hesablama aparan insanlarda ən çox sol yarımkürə inkişaf eləyir. Amma abaküslə işləyən, abakla işləyən hesablamalar aparan uşaqlarda isə sağ yarımkürənin inkişafı gedir. Uşaq həm sağı işlədir, həm də solu. Yəni yorulmur. Adi tədris sistemində sol yarımkürə işlədiyi üçün 1 saatdan artıq hesablama aparanda beyin daha tez yorulur. Amma burada sağ yarımkürənin işə qatıldığı üçün uşaq yorulmur, əyləncəli formada hesablarını apara bilir. Bu cür məşğələlərə 3 yaşından 13 yaşına qədər uşaqlar qatılır.